Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. Bu gün sizə Xırdalan şəhərində çox gözəl bir yerdə belə bir 3 otaqlı 45 minə həyət evi çəkib göstərirəm. Evimizdə təmir tikinti işləri davam eləyir. 2-3 günə tam başa çatacaq. Belə ki, qalıb burada pilləkənin bu hissəsinin aqlayı vurulmaq, evin fasadı işlənilib. Evin içərisinin təmiri qurtarıb, bir dənə qalıb. Burada məsələn pilintus vurlasıdır, qalan hər yer. Girən kim burada ayırmaq da olar mətbəxi. Bax bura mətbəx nəzərdə tutulub. 3 dənə otaqdır. İkisi yataq otağı oradadır, o hamam tualetdir, bu isə qonaq otağıdır. Evimiz 45 min qaz, su, işıq sayğacları ilə təchiz olunur. Tam təmirli, hər bir şəraiti var. Buyurub telefon nömrələrimizdən əlaqə saxlaya bilərsiniz. 055 843 61 43. Bu da sanitar qovşağıdır. Ustaların ehtiyacları ilə, tikinti materialları ilə doludur. Ev ona görə biraz səliqəsiz görünür. Gəlib baxsanız görərsiniz. Sağ olun.